Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin təsdiq etdiyi plana əsasən, martın 15-dən Azərbaycan ordusunda qoşun növlərinin cəlb edilməsi ilə əməliyyat taktiki təlimləri keçiriləcək. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Müdafiə Nazirinin rəhbərliyi ilə keçiriləcək təlimə 10 min nəfərdən artıq şəxsi heyət, 100 nəfərədək tank və digər zirehli texnika, 200 ədək müxtəlif çaplı raket və artilleriya qurğusu, reaktiv yaylı atəş sistemi və minatanlar, 30 ədək hərbi aviasiya və müxtəlif təyinatlı pilotsuz uçuş aparatları cəlb olunacaq. Dağlıq meşə və çətin relyefli ərazilərdə keçiriləcək təlimlərdə vətən müharibəsində qazanılan döyüş təcrübəsi nəzərə alınmaqla əsas diqqət qoşunların idarə olunması, döyüşə hazır olma vəziyyətinə gətirilməsi və yenidən qruplaşması, o cümlədən ümumi qoşun birlikləri, raket və artilleriya qoşunları, aviasiya, xüsusi təyinatlı qüvvələr arasında döyüş uzlaşması və qarşılıqlı fəaliyyətin təkmilləşdirilməsinə yönəldiləcək. Martın 18-nə dək davam edəcək təlimlərdə qoşunlar, terrorçu dəstələr, həmçinin qanunsuz silahlı qruplaşmalar ilə mübarizə və antiterror əməliyyatları üzrə tapşırıqları icra edəcəklər.